Xəbər verdiyimiz kimi, dünən səhər saat 6:30 radələrində içərisində 4 nəfər Yevlax rayon polis şöbəsinin əməkdaşı olan Fiat markalı xidməti avtomobil Kürçayını aşıb. Hadisə nəticəsində polis serjantı Kamran Məmmədov həlak olub. Həlak olan polisin fotosunu təqdim edirik. Salyanda baş verən yol qəzasında 2 nəfər xəsarət alıb. Hadisə şəhərin Təbriz Xəlilbəyli küçəsində qeydə alınıb. Belə ki, Toyota markalı avtomobillə digər minik avtomobili toqquşub. Hadisə zamanı Toyota hasara çırpılıb, digər avtomobil isə yolun kənarına aşıb. Qəza nəticəsində 2 nəfər xəsarət alıb. Faktla bağlı araşdırma aparılır.